Türkdilli dövlətlərin əməkdaşlıq şurası Özbəkistan Respublikasının təşkilata üzv olması ilə əlaqədar bəyanat yayıb. Türk Şurasının baş katibi Bağda Damreyevin imzaladığı bəyanatda 2009-cu ildə Naxtivan sazişi ilə əsası qoyulan və indiyə qədər Azərbaycan, Türkiyə, Qazaxıstan və Qırğızistanın üzv olduğu Türk Şurasına daha bir türkdilli ölkənin, Özbəkistanın da qoşulduğu bildirilir. Vurğulanır ki, Naxtivan sazişinin Özbəkistan Respublikası tərəfindən ratifikasiyası 2019-cu il sentyabrın 14-də tamamlanıb Molla Özbekistan Respublikası Türk Şurasının tam hüquqlu üzvü olacaq. Bu tarixi qərar Naxtivan sazişinin imzalanmasının 10-cu il dönümünə təsadüf edir. Bu il oktyobrun 15-də Bakıda keçiriləcək Türk Şurasının 7-ci zirvə görüşündə prezident Şafqat Mirzoyevin rəhbərliyi ilə qardaş Özbekistan nümayəndə heyəti də iştirak edəcək. Bu tarixi hadisədə qardaş Özbekistanın Türk Şurası ailəsinə qoşulmasını alqışlayır və inanıram ki, bu əlamətdar hadisə Türk Şurasının fəaliyyətinə, türk dilli ölkələr və xalqlar arasında getdik İchtartan əməkdaşlığa mühüm təkan verəcək, deyə bəyanatda qeyd olunur. Qeyd edək ki, Özbəkistan türk dilli dövlətlərin əməkdaşlıq şurasının tam hüquqli üzvü olub. Prezident Şafqat Mirzoyev Özbəkistanın türk dilli dövlətlərin əməkdaşlıq şurasının üzvülüyü ilə bağlı parlamentin parafladığı qanunu imzalayır.